Hələ qış gəlməyib, amma bu gün yüzlərlə ailələr, onlarla qəsəbə var ki, onlar da qaz, şam işığı kimi yanır. Azərqaz isə bəyan edir ki, güya kifayət qədər rezervlər var və qaz kifayət qədər yüksək təzyiqlə verilir. Yalan danışırlar. Bunu Versus az saytına açıqlama verən Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Razi Nurullayev deyib. O qeyd edib ki, Azərqaz Azərbaycan xalqını, prezidentini aldatmaqla məşğuldur. Azərbaycanda ixtişaşlar baş qaldırsa, insanlar ayağa qalxsa, buna Azərqaz səbəb olacaq. Çünki insanlar çox narazıdır. Sabah evində donsa, sakit oturmayacaqlar. Azərqazın əməlləri xalqı ixtişaşa aparır. Azərbaycanda məhz qaz verilişi ilə bağlı çox ciddi təlatümlər gözləyirəm. Vətəndaşlar bu kimi problemdən dolayı boğaza yığıldıqda, artıq tapdanan haqqını başqa yollarla qaytarmaq istəyəcək. Buna isə yol vermək olmaz. Xalqı buna vadar edənlər isə qanunun ən sərt üzünü görməlidir. Sitatın sonu. Razi Nurullayev vurğulayıb ki, bugün Avropanı qazla təmin etsək də, Azərbaycan vətəndaşları qaza həsrətdirlər. Az çox qaz olan rayon və qəsəbələrdə isə təzyiq o qədər zəifdir ki, olmasa ondan yaxşıdır. Məsələn, Novxanıda hətta yay fəslində də qazın təzyiqi zəif olur. Eyni zamanda Bakının bəzi mərkəzi yerlərində də qaz qıtlığıdır. Amma hər dəfə Azərqaz yanlış məlumatlarla hökuməti aldadır. Bu minvalla Azərqaz Azərbaycan xalqının düşməninə çevriləcək. Azərqazda işinin öhdəsindən gələ bilməyən rəhbərlik istefa verməlidir. Ciddi yoxlama aparılmalıdır. Heç şübhə etmirəm ki, Azərqazda da korrupsiya, rüşvət əməlləri də var. Ola bilsin ki, onlar hansısa istixanalara, şirkətlərə yüksək təzyiqli qaz verirlər ki, bunun da nəticəsində digər abonentlər problemlə üzləşməli olurlar. Statın sonu. Bu məsələyə birbaşa Azərbaycan Prezidentinin qarışmasını məqsədə uyğun sayıram, deyən Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri, ölkə başçısı qazla bağlı xüsusi toplantı keçirməli, müsbət həlli yönündə tapşırıqlar verməli, Azərqaz rəhbərliyindən hesabat tələb etməlidir, deyə əlavə edib. Qeyd edək ki, sosial şəbəkələrdə Razi Nurullayevın eyni mövzuda paylaşımında ölkənin bir çox bölgələrindən vətəndaşlar qazla bağlı problemlər yaşadıqlarını bildiriblər. Ümumiyyətlə, özəlliklə qış mövsümündə əhalinin ən çox şikayətçi, narazı olduğu qurum Azərqazdır. Almaz Məmmədova, Sual Qarayev, Cümhuriyyət TV.